Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bu gün də hər zaman olduğu kimi Siz Səhət verilişi Lider TV-nin efirindədir. Bu gün nədən danışacağıq, nələrdən bəhs edəcəyik, sizləri nədən maarifləndirəcəyik, ekran qarşısına yaxın əyləşin ki, biləsiniz. Verilişimizin qonağı Azərbaycan İmplantoloqlar Cəmiyyətinin sədri, tibb üzrə fəlsəfə doktoru Cabbar Həsənovdur. Doktor, xoş gəlmişsiniz. Xoş gəldik sizə. Necəsiz? Yaxşı. Yaxşı olasınız. Hər zaman olduğu kimi bugün də fərqli suallarımızla, fərqli mövzularımızla sizin qarşınızdayıq. Yəni, ünvanlandıracağım sizə. Doktor, istəyirəm elə implantlardan danışaq. İmplantlar nədir? Nədən ibarətdir? Üstünlükləri nədir? Mən sizin bu fərqli suallara cavablandırmağa hər zaman hazıram. Çox sağ olun. Və çox da xoşuma gəlir. Bu bizim işimizi biraz rahatlaşdırır. Bilirsiniz, bu efir vasitəsilə bir anda minlərlə insan baxır və minlərlə insan məlumatlanır. İş prosesində də bizim işimizi rahatlaşdırır. Yəni, insanlar implant nə olduğunu bilir, nə üçündür, necə istifadə olunur, nə vaxt istifadə eləmək olar, bunun yolları, filan qaydaları. Yəni, bir anda minlərlə insana müraciət edə bilirik. Və bu yüzdən sizin efirə də TV-nin rəhbərliyinə də minnətdarlığımı bildirəm ki, belə verilişlər var. Və bunlar təbii ki, əhalinin məlumatlanmasında, informasiya almasında çox böyük rol oynayır. İmplantlar, bunların növləri deyirsiniz, formaları deyirsiniz. Bilirsiniz, bu implantlar çox uzun bir tarixi yol keçib. Hərdən mən soruşuram tələbələrdən, kursantlardan ki, sizcə implantların nə qədər yaşı var? Və bu implantlar, bu uzun yol dediyimiz, stomatoloji ixtisaslar arasında ikinci qədimdir. Birinci qədim olan cərrahiyyədir, ona görə ki, diş çıxarılmasıdır. Bəllidir ki, hələ insan, zəkalı insan olmayanda belə diş olub və o çıxıb. Və sözsüz ki, bir ağıllı insan, dərrakəli insan fərqi yoxdur. İndi 500 il əvvəl, 1000 il əvvəl, bəlkə 5000 il əvvəl o itirilmiş dişi hər zaman bərpa eləmək istəyiblər. Və bu bərpalar da çox ağıllı və məntiqli olub. Bunlar tarixdə belə var, yəni qazıntılardan tapılan, illər əvvəl, yəni illər dediyim, min illər əvvəl ölmüş insanların çənəsində tapılan implantlar bunu əyanı sübut eləyir. Və bir çənə var, arxeoloji qazıntılardan tapılıb, bu Harvard Universitetində, Amerikada saxlanılır və bu inkin çənəsidir. O çənədə 3 dənə implant var. Və bu implantlar, bu 1500 il əvvəl yaşamış insanın çənəsidir. Və o çənədə implantlar dəniz mərcanlarının o minerallarından, belə deyək ki, balıq qulağı tipli bir şeylərdən. Yonulmuş dişlərdir, hazırlanmış dişlərdir və çənəyə taxılıb. Əvvəllər belə cümlə olunurdu ki, bu implantlar insan öldükdən sonra çənəyə taxılıb. Amma son illərdə ki, aparılan mikroskoplarla müşahidələrdən görünür ki, o taxılmış dişlərin, yəni implantların üzərində diş daşı, diş ərpi var. Bu o deməkdir ki, insan bunlarla yaşayıb. Və düşünün ki, bu min illər əvvəl olub. Və min illər ərzində, dediyim kimi, amma onların o min illər əvvəl düşüncəsi çox məntiqli olub. Bugün belə, biz çənələrdə bir sıra sümük defektlərini bağlayanda, sümük əvəz edici materiallar kimi həmiz o dəniz mərcanlarından hazırlanmış minerallardan istifadə olunur. Baxın, min illər əvvəl insanların məntiqinə və düşüncəsinə baxın, günə qədər belə gəlib çıxıb. Və niyə bu min illəri misal çəkdim? Deməli, implantlar çəniyə min illər də taxılır. Və bu min illər ərzində uzun bir yol çəkilib, inkişaf yolu. Və günümüzdə gördüyümüz implantlar var və bunlar da cümbəcün inkişaf eləyir. Və o tipləri soruşduz, növləri soruşduz. Ona görə, baxın, min illər ərzində nə qədər implant gəlib dəyişib. Və son, bu biraz qədimidir, tarixidir. Amma implantasiyanın müasir tarixi var. Müasir tarixi deyəndə mən nəyə düşünürəm? Hansı ki, elmi məqalələr var, rentgenlər var. Və yüzillər əvvəl rentgeni olunmuş implantlar var. Və o implantlar, o rentgenlər bugün kitablarda var, jurnallarda var. Və məsələn, 1930-40-cı illərdə bir alimin, bir həkimin elədiyi və rentgen bugün kitablarda var. O implant 15 il ağızda durub. Və bu uzun tarixi yolda
implantlar bir çox materiallardan keçib, ağla gələn və gəlməyən bir çox şeylər istifadə olunub. İnsan dişləri, heyvan dişləri, sonra alüminium oksidlərdən, kauçuk materiallarından belə bir çox implant metallardan, kobalt, xrom, bunların xəritələri, bir çox qızıldan, platinyumdan və çoxlu-çoxlu materiallar istifadə olunub və günümüzə ən çox qalib çıxan, ən çox uzun ömürlü olan, bu gün öz gücünü saxlayan titan implantlar. Ona görə ki, belə hesab olunur ki, titan orqanizmə ən yaxın metaldır. Orqanizm tərəfindən ən çox qəbul olunan bir metaldır. Orqanizmdə heç bir fəsad yaratmayan, uzun illər, yəni bir insanın bir ömrü boyu, insan 20 yaşında implant eləyə bilər və bu implant 100 yaşına can ağızda qala bilər. Yəni, heç bir fəsad vermədən, heç bir dəyişiklik yaratmadan bu titandan olan implantlar ağızda bu qədər qala bilir. Uzun müddətdə qala bilər yəni. Təbii, heç bir yəni dəyişiklik yaratmadan bu qədər qala bilir. Təbii ki, implantda bir dəyişiklik olmur. Dəyişiklik bəlli ki, yaşla orqanizmdə olur. Yəni hər kəs bildiyi kimi. Yəni, bu müddət ərzində dəyişiklik olmur. Heç bir dəyişiklik olmayacaq. Çünki metaldır. Metal orqanizmdə heç bir dəyişiklik olmayacaq, sorulmayacaq, əriməyəcək və s. Və bu uzun illər ərzində də bu bir material dəyişməsi, implantların hazırlandığı materialların dəyişməsi. Yalnız son illərdə titanium, zirkonium qarışığı olan implantlar var. Bunlar da artıq bir 10 ilə yaxındır ki, implantlar da istehsalında var və özünü uğurlu göstərir. Yenə titanium var tərkibində bol olaraq. Forma fərqləri var və bu günümüzdə artıq çox müxtəlif yollardan keçilərək implant formaları, silindirik, üstü hamar olan implantlar olub, kəsikli implantlar olub, deşikli implantlar olub, lövhə şəkilli implantlar olub. Amma təbii ki, tarix zaman bir ələkdir, işlənir. Texnika inkişaf edir. Texnika dəyişir, inkişaf dəyişir və günümüzdə artıq yenə məntiqli implantlar var. Hər şey diş kökü formalı olan implantlar daha uğurlu sayılır. Və artıq belə hər dəfədə belə təkrarlanır ki, artıq biz təbiəti təkrarlamaq istəyirik. Təbiəti təkrarlayanda bu daha uğurlu olur. Sözsüz ki, insan bədəni milyon illərin inkişaf yolunu keçib və ən doğru olanı qalıb. O yüzdən artıq bu seçimlərin ardında insan düşünür ki, həqiqətən də yəni məntiqlisi təbiəti təkrarlamaqdır. Və o yüzdən indi deyirik forma cəhətdən silindir, konikal implantlar, silindirə konikal, aşağı hissəsi konik olur, yuxarı hissəsi silindir olur. Bu həm təbii dişlərin kökünün formasındadır, onu təkrarlayır və həm də kənlərdə böyük fiksasiya qabiliyyətindən uzun illər problemsiz dayanır. Bundan başqa implantları fərqləndirən istehsalçı firmalar da var və titan deyirik. Bəlli ki, titan materialdır, amma bunun işlənmə texnologiyaları var. Və bu texnologiyalarla əsasən implantın səhtinin işlənməsi, üzünün, sümü ilə kontakt olan hissənin işlənməsi də fərqli texnologiyalara dayanır. Və bu da implantları keyfiyyətcə fərqləndirir. Onu sual verəcəyim, doktor, növlərdən danışdıq. Keyfiyyət baxımından fərqləri varmı implantların? Təbii, bütün implantlar bəlkə titandan olsa belə, istehsal texnologiyaları ilə, istehsal texnikaları ilə bunlar fərqlənir. Və implantın səhtinin işlənmə texnologiyaları sümüyün implantla birləşməsinə şərait yaradır. Yəni, hər hansı bir uğurlu birləşmə, uğurlu səht işlənməsindən görünür. Və bu da bəlli ölçülərin fərqli implantları var. Bunu artıq, bu keyfiyyəti həkim hiss eləyir. Çünki həkim bunu daha yaxından tanıyır, bilir. İşlədir, uzun illərin təcrübəsi var və o yüzdən mən pasientlərə bu seçimdə həkimlərə güvənməsini istərəm. Əziz tamaşaçılar, xatırladım ki, verilişimizin qonağı Azərbaycan İmplantologları Cəmiyyətinin sədri, tibb üzrə fəlsəfə doktoru Cabbar Həsənovdur. Doktorla əlaqə saxlamaq istəsə 012-440-4696, 050-322-8252 nömrələrlə əlaqə saxlayaraq müraciət edə bilərsiniz. Doktor, qalıcılıqdan danışdıq. İstərdim bunun haqqında daha bir geniş bir məlumat verək pasientlərimizə ki, bu, belə deyək də, xəstəliklə əziyyət çəkənlər, implant qoydurmaq istəyənlərlə neçə müddətə qalıcılığı və ya qalıcılıq nədən asılı ola bilər? İmplantların ağızda qalıcılığı? Bəli, bəli.
Telefonlarımızı dediniz, amma efirimiz də bəllidir ki, canlıdır. Canlı nömrə də məncə xatırlada bilərsiniz. İnsanlar sual verir. Və ya efirimizdə görsənir nömrələr. Hər zaman canlı efirə zəng vura bilərlər, sual verə bilərlər. İmplantların qalıcılığı, implant dediyim kimi, o səhtinin işlənməsindən, səhtinin abrobotkasından asılıdır. Və uzun illər, məsələn, ağızda 40 il qalan belə implantlar var. Mən onların rentgenlərini görmüşəm. İndi bizim implant təcrübəmiz 40 il deyil, amma 20 ilin üstündədir. 22 ildə artıq biz implantlar eləyirik. Və bu sahədə implantların hansı implant daha uğurludur, hansı implant daha keyfiyyətlidir? Təbii ki, bu uzun illərin təcrübəsindən biz onları tanıyırıq, bilirik. Həm texniki dizaynı baxımından, həm implantın makro dizaynı, mikro dizaynı, biraz əvvəl söylədiyim sümük səhtinə yaxşı birləşməsi üçün implant səhtinin işlənmə texnologiyaları bu fərqi yaradır. Və bu arada implantların təbii, həmsə dediyimiz kimi yenə metaldır, amma implantların rənginə baxanda belə onun səhtinin işlənmə keyfiyyətini belə mən hiss eləyə bilirəm. Və dediyimiz kimi də, yəni burada çox incə bir mexanizm var. Yəni implantların səhti hava, qum və ya hava, alüminium oksid və ya titan zərrəcikləri ilə işlənir. Burada çox incə mexanizmlər var. Çox temperatur fərqi, hava sıxlığı, o zərrəciklərin sürəti, bir çox şeylər var ki, bu firmalar tərəfindən sir saxlanılır. Çünki bu istehsal sirləridir, patentlərdir. Və bunları da yalnız biz təcrübəmizdə görürük və təcrübədə hiss edirik ki, hansı implantların qalıcılığı nə qədərdir və ömrü nə qədər uzundur. Onu da deyim ki, təbii bu keyfiyyət qiymətlərə də təsir edir və bu keyfiyyətli implantlar, adətən Avropa implantları daha çox keyfiyyətli implantlar sayılır və bunlar da təbii ki, öz istehsal xərcləri ilə müəyyən olunur. Günümüzdə Koreya implantları çox var, bunlar da daha keyfiyyətlidirlər. İsrail implantları var. Bunlar öz keyfiyyətinə daha çox fərqlənir. Amma yenə də seçim məncə həkimə məxsusdur. Pasientlərin seçimi, insanların seçimi məncə klinikanı və həkimi seçməkdir. Həkimi seçib, ona etibar eləyib. Düzgün ünvana gəlməkdir təbii, sizinlə. Həkim isə öz peşəsi ilə, yəni uzun illər bu işdə məşğul olduğu üçün o daha yaxşı tanıyır implantları. Əziz tamaşaçılar, canlı efirimizə qoşulmaq istəyirsinizsə, şəhər nömrələrinə 012-510-3806 nömrələrinə əlaqə saxlayaraq hər hansı bir sualınızı doktora ünvanlandıra verə bilərsiniz. Doktor, implantların hər hansı bir fəsadı var mı? Bir çox bir tamaşaçımız ünvanlandırır bu sualı bizə ki, bəli, gözəl sualdır. İmplantların hər hansı bir fəsadı var mı? Bilirsiniz, implant cansız bir detal. İmplant normalda orqanizmdə heç bir reaksiya yaratmayan, heç bir zərər verməyən bir materialdır. Və biz də bunu cərrahi yolla çənəyə yerləşdiririk. Əgər bir çənədə müayinələr düzgün aparılarsa, qərarlar düzgün qəbul olunarsa, implantı çənəyə yerləşdirmək və onun üzərinə diş düzəltmək düzgün planlanarsa, heç bir fəsad olmur. Fəsadı yaradan varsa da bizlərik. Təbii ki, bir həkim hər şeyi düzgün eləyərsə, orada hər şey düz yolunda getməlidir. Mində bir, milyonda bir ola bilər ki, yəni hər hansı bir problem olsun, orqanizmdə problem olsun, hər hansı bir iltihabı prosesə meyilli olsun və ya xəstəlik olsun. Yenə də bu da həkimin işidir. Yəni, implant olunmazdan əvvəl həkim xəstəni çox ciddi və dəqiq müayinə eləməlidir. İmplantoloji baxımdan müayinə eləməlidir, ağız boşluğunu müayinə eləməlidir, sümüyün ölçüsü, qalınlığı, yəni bu birbaşa implanta lazım olan nöqtədir. Amma implantla birbaşa əlaqəsi olmayan ümumi sağlamlıq var. Orqanizmin ümumi sağlamlıq vəziyyəti, onun müqavimət qabiliyyəti və bunları bilmək lazımdır. Və bunlar da düzgün dəyərləndirilərsə, implantlarda ağırlaşmalar illərlə belə görməyə bilərik. Bu arada məsuliyyətin bir qismi də və böyük bir qismi deyərdim, implantı daşıyan insanların üzərindədir. Necə onların üzərindədir? Yəni, implant çənəyə yerləşdirildi, dişlər təhvil verildi. Bu, çox sadə, amma çox mühüm bir mexanizm var. Bu, dişlərin təmizlənməsidir.
dişlər vaxtlı vaxtında onu daşıyan insan tərəfindən təbii ki, təmizlənirsə, heç bir problem yaranmır. Amma sözsüz ki, təbii dişlərin də, implantların da ətrafında diş əti var. Problemlər əksəriyyət vaxtı diş ətindən gəlir. Və əgər dişlər təmizlənmirsə, belə deyək ki, aparılan tədqiqatlara görə dişlər təmizlənmirsə, 4 gündən sonra diş ətlərində müəyyən qədər dəyişikliklər başlayır. Yəni, ora əvvəlcə ərp yığılır və diş əti yemək qalıqları yığılır, bu ərpə çevrilir, diş daşına çevrilir və bu da bakteriyaların yuvası deməkdir. Və bu da təbii ki, diş ətində dəyişiklik yaradır, mukozitlər yaranır, diş əti iltihabı yaranır. Yenə baxılmazsa, yenə müayinə olunmazsa, müalicə olunmazsa, diqqət olunmazsa, bu daha dərinləşir və proseslər sümüyə keçir. Diş ətrafındakı və ya implant ətrafındakı sümüyə keçir. Yəni, burada o dişi daşıyanın implant və ya sümüy olmasının elə də böyük rolu yoxdur. Rolu olan o ərpdir, daşdır ki, dişin və ya implantın üzərinə oturur, diş ətini qıcıqlandırır, xəstələndirir. Oradan da yenə də söylədiyim kimi bir tədbir görülməzsə, daha dərinliyə gedir, sümüyə keçir. Və gördüyünüz kimi problemlər biz işimizi görüb bitirəndən sonra qalır insanların üstündə. Əgər insanlar normal təmizləyərsə, hər zaman diqqət eləyərsə, yenə heç zaman problem yaranmır, heç zaman. Amma təmizlənməzsə, dediyim kimi, 4 gündən sonra belə, sadəcə 4 gündən sonra problemlər yavaş-yavaş görünməyə başlayır. Təbii ki, bu 4 gündən sonra olan problemləri gözlə görmək mümkün deyil. Bunu müəyyən vasitələrlə müəyyənləşdirmək olar. Amma bu davamlı olarsa, dişlərin təmizlənməsi olmazsa, artıq problemlər görünən hala gəlir. Və yavaş-yavaş dərinləşir və ciddi müalicələrə ehtiyac olur. Əziz tamaşaçılar, xatırladım ki, verilişimizin qonağı Azərbaycan İmplantoloqlar Cəmiyyətinin sədri, tibb üzrə fəlsəfə doktoru Cabbar Həsənovdur. Doktorla əlaqə saxlamaq istəsə 012-440-4696 050-322-8252 nömrəsində əlaqə saxlaya bilərsiniz. Canlı efirimizə isə qoşulmaq istəyən tamaşaçılarımıza 012-510-3806 nömrəsindən qoşula bilərlər. Doktor, istərdim belə bir sual verim. Bayaq qeyd etdiniz ki, 20 yaşdan, məsəl üçün, implant qoymaq olur. Yaş məhdudiyyəti varmı implant qoymağın? Hansı, neçə yaşdan qoyula bilər? Hə, mən təxmini dedim ki, yəni 20 yaşda insan diş implant qoydura bilər və bu 100 yaşına qədər də belə qala bilər. Amma normalda insan hər hansı bir implant qoyulması üçün böyümə və inkişaf bitməlidir. Yəni, bu ortalama 18 yaşa uyğun gəlir və 18 yaşının üstündə insanlara implant qoymaq olar. Xüsusi hallarda dişlər olmadıqda aşağı yaşlarında qoymaq olar, amma bu xüsusi haldır, xüsusi yanaşma tələb edir. Amma bildiyimiz dişlərin bərpası ilə bağlı implantlar 18 yaşının üstündə qoyula bilər. Çünki 18 yaşa qədər insanda çənələr böyüyür, dəyişilir, dişlərin yeri, pozisiyası dəyişir və 18 yaşdan əvvəl qoyulmuş implant bir neçə ildən sonra yararsızlığa düşə bilər. O səbəbdən normal dişlərin bərpası üçün implantlar 18 yaşın üstündə qoyulur. Yuxarı yaş məhdudiyyəti varmı? Bilirsiniz, burada sırf yaş deyil, insanın sağlamlığı rol oynayır. Yəni, implantlar ən yaşlı insanlara belə implant qoymağa icazə verilir. İmpant qoymaq məsləhətdir. Yəni, insanlar, təbii ki, insanları yaşadan ən çox onların həm qidalanma tərzi, qidalanması və həm də durumlarıdır, ruhlarıdır. Yəni, insan hər yaşda belə gözəl görünmək istəyir, hər yaşda belə normal danışmaq istəyir, hər yaşda belə normal qidalanmaq istəyir. Təbii ki, normal qidalanmasa, yaşlı insanların normal qidalanmaya daha çox ehtiyacı var, nəinki cavan insanların. Doğru deyirəmmi? Yaşlı insanlar həyata daha çox bağlı olur, nəinki yəni cavanlar. O yüzdən istənilən bir yaşda insanlara implant qoymaq olar. Hətta mən belə bir deyim tərzim var, deyirəm, yolu normal yeriyə bilən adama mən implant qoyuram. Yəni, 85 yaşın üstündə bizim çoxlu pasiyentlərimiz var və mən onlara sevə-sevə implant qoyuram. İnsanlarda yaşam həvəsi var, həyat həvəsi var, həyat eşqi var və implant eləməsi normaldır. Və implantlar eləyir, daha gözəl qidalanır, daha gözəl danışır, özünü daha yaxşı hiss eləyir, daha da ömrü uzanır.
Əziz tamaşaçılar, xatırladım ki, verilişimizin qonağı Azərbaycan İmplantologlar Cəmiyyətinin sədri, fəlsəfə üzrə tibb doktoru Cabbar Həsənovdur. Doktorumla əlaqə saxlamaq istəyirsə, 012-440-4696-050-322-8252 nömrələrinə əlaqə saxlaya bilərsiniz. Canlı efirimizə qoşulmaq istəyən tamaşaçılarımız isə 510-38-06 nömrələrinə əlaqə saxlaya bilərlər. Doktor, istərdim belə bir sual verim, mənim özümü də çox maraqlandıran bir sualdır. Çəkilən dişin yerinə implant qoymaq olarmı və ya çəkilən dişin dərhal sonra necə implant qoymaq olar? Biz implantasiyanın imkanları çox genişdir və bəzən insanlar bir çox peşə sahibləri var ki, onlara dişsiz qalmaq heç mümkünsüzdür. Və bu yüzdən belə bir metod da var təbii ki, implantasiyada. Və bu çıxan dişlərin yerinə implant qoymaq olar. Bir çox hallarda hətta buna belə məcbur oluruq. Və o yüzdən bu belə bir üsul var və dediyim kimi buna da ən çox ehtiyacı olan səhnə adamları, müəllimlər, həkimlər, iş adamları və s. Çox sağ olun doktor. Təşəkkür edirəm gəldiyiniz üçün, bizim və tamaşaçılarımızı maarifləndirdiyiniz üçün. Əziz tamaşaçılar, sonda isə mən sizə deyirəm, daim sağlam olun, sağ olun, sağlıqla qalın. Və bu da dediyiniz problem diş həkimlərindən çəkir. Anladım. Doktor, laxlayan dişin bərpası mümkündürmü? Yəni, dişin kökü qalıb, dişin özü yoxdur. Bunu bərpa etmək lazımdır, yoxsa elə diş kökününü də çıxardıb implant yeritmək daha doğru olardı? Belə deyək, diş öz xoşuna laxlayırsa, öz xoşuna dediyim, yəni dişin hər hansı xəstəlik, patoloji problemi varsa, diş laxlayırsa, onu orada tutmaq məncə çətin bir şey və ya mənasız və ya zərərli. Amma belə hallar məsələn ola bilər. Tutaq ki, bir dənə körpü düzəldiblər. Bir 4-5 dişi olan bir körpüdür. Arada bir 3 dənə körpü var. Məsələn, deyək ki, dişin biri sementdən buraxır. Bütün ağırlığı daşıyır digər diş. Və bu ağırlıq çox daşıdığına, 3 qat, 4 qat ağırlıq daşıdığına görə o diş müəyyən qədər tərpənir. Bu müəyyən qədər tərpənir. Amma biz bu körpünü kəsib çıxardandan sonra bu dişə, həmin o ağırlıq daşıyaraq, laxlayan dişə sadəcə biraz istirahatif versək, o diş bərkəyəcək. Hə, belə hallarda bu dişi bərkitməyə ehtiyac var. Yəni, bu dediyim kimi öz könlüyünlə laxlamır. Sadəcə bunun üstünə böyük ağırlıq düşür. Biz də bunu götürdük və bərpa olacaq. Bir çox hallarda dişlərin kökündə, diş ətlərində patoloji problemlər var və dişləri laxlanır. Bu deməkdir ki, artıq bu dişlərin sümüyə bağlanması, bağlarla alveoliya bağlanması, yuvaya bağlanması sümük də enib çox az bir qüvvə ilə bağlanır və ya az qalır, heç bağlanmır. Və bunları üstdən götürüb bir çox hallarda şinalayırlar. Şinalamaq, yəni laxlayan dişləri laxlamayan dişlərə bağlamaq. Düzdür, zahiri baxımdan, kənardan baxanda bağlayırıq, möhkəmlənir. Mən bağlamıram. Bağlayırlar, möhkəmlənir. Və bəlkə illərdə uzanır bu. Amma bu dilaxlayan dişlərin kökündə hər hansı bir patoloji proses olduğu üçün burada güclə tuturuq, o patoloji proses sümükdə sümüyü yeyir. Sümüyü azaldır. Yəni, məsələn, mən tövsiyə eləmirəm o cür laxlayan dişləri bir-birinə bağlayıb saxlamaq. Və insanlar bunu bağlayır da, hətta bir neçə il saxlayır da və deyir, görürsünüz, bax, qaldı bir neçə il. Amma yenə deyirəm, diş durur, amma dişin əsasını yeyir, çənə sümüyünü yeyir. Oradan bizə daha çox zərər verir. Yəni, bu qədər. Və dediyim kimi, travmalardan dişləri laxlaya bilər. Travmadan diş laxlayırsa, sözsüz ki, bunu biz fiksə edirik qonşu dişlərə, laxlamayan dişlərə, bərkidirik ki, tərpənməsin. Az bir zaman sonra bərkir yerində. Yəni, bu baxır birinci dərəcəlidir, ikinci dərəcəlidir, üçüncü dərəcəlidir. Yəni, travmadan diş laxlayıbsa, hətta çıxıb yerə düşübsə, belə biz onu yerinə qaytarırıq. Qaytara bilirik. Yəni, travmadan laxlayan dişi dərəcəsindən asılmayaraq saxlayırıq. Amma patoloji prosesdən laxlayan dişlər, birinci, ikinci, üçüncü dərəcə filan, dediyim kimi, müəyyən bir etap var. Və o dişin diş ətrafı toxumalar, apikalı, səbəb, onu laxladan səbəb, aradan qaldırmağı daha
faydalıdır. Nəinki onları bir-birinə bağlamaq və ya qoruyub saxlamaq. Əgər biz o patoloji prosesi aradan qaldıracaqsa, diş yenə də müəyyən qədər bərkiyəcək. Və sağlam ətrafı varsa, onda heç olmasa şinalamağına dəyər. Amma belə patoloji prosesdən laxlayan dişləri bir-birinə şinalayıb, bağlayıb, onu tutmaq mənə görə zərərlidir. Amma bu məsələ mübahisəlidir. Kimlərə görəsə doğrudur. Doktor, diş həssaslığından istəyirəm danışaq. Çox qaynar su və ya çox soyuq bir dondurmadan sonra dişlər ağrımağa başlayır. Əslində, diş həssaslığı bu zəmdə normaldırmı, yoxsa düzgün deyil? Yəni, artıq bir xəstəlik var dişlərdə. Xəstəlik demək biraz çox sərt səslənir. Hiperesteziya var, yəni dediyimiz kimi həssaslıq var. Və bu həssaslığı da aradan qaldırmaq olur, çətin deyil. Amma düzdür, bəzi insanlar bu dondurma üçün çox belə həris olur filan. Amma mümkün qədər orqanizmə qulaq asmaq lazımdır. Mümkün qədər dişlərə mi, digər orqanlara mı, nəyəsə mi, bir qida, bir yemək, bir çay, bir kofe zərərdirsə, bundan mümkün qədər qaçmaq lazımdır. Və o zaman biraz daha rahat olarıq. Yəni, bu həssaslıq müalicə oluna bilir, keçə bilir, amma yenə qayıda bilir. O səbəbdən qorumanı daha çox mən tövsiyə edirəm. Amma yenə də, əgər bu hər addımda, soyuq havadan, nəfəs alanda ağrıyırsa, bu artıq mütləqdir ki, müalicə olunmalıdır. Bir də doktor soruşmaq istəyirdim. İmplant dişlərin sərt yeməklə bağlı münasibəti. Yəni, sərt yemək və ya sərt çərəzlər insanların ən çox sevdiyi, yəni əslində belə baxanda şirniyyat, bu kimi yəni, yeməklərin, çərəzlərin ümumiyyətlə implanta və ya adi dişə bir zərəri varmı? Siz niyə gülürəm? Bəzən insanlar bizə bu sualları, bu tip sualları verir. Axırı deyir, fındıq zat qırmaq necə? yəni, implantlar doğrudan möhkəmdir. Və biz onlara deyirik ki, siz normal, yəni normal yediyiz qidaların hər birini yiyə bilərsiniz. Biraz da ürəkləndirir, sonra onlar qadir bizə sual verir ki, bəs bu fındıq qırmaq filan. Təbii ki, bu barədə heç söhbət gedə bilməz. Nə təbii dişlərlə, nə implant dişlərlə. Bu cür nəsə qırmaq, kəsmək, kimisi, məsələn, işi ilə bağlı, peşəsi ilə bağlı kimi sap kəsir. Deyək ki, məsələn, bir elektrik, montyor filan şunur dartır. Belə hallar mən görürəm, yəni rastlaşırıq bu adamlarla. Kimisi çox semiskə çırtlayır, burada bir dişlərində şırım kimi yaranır. Bəli. Yəni, bu duzlu və sərt semiskanın qabığı bu dişdə bir şırım açır. Yəni, bu çox aydın görünür ki, bu semiskə sindromudur, belə deyək. Amma bunları təbii ki, eləmək olmaz. Və bu cür zərərli şeylərdən də qaçmaq lazımdır. Sərt qidalar, dediyiniz kimi, o quru yemişlər olsun, sözsüz ki, fındıq qırılandan sonra, fındıq, qoz, nə bilim, badam kimi şeylərdə yiyə bilərlər. Və sadəcə implantlar dişlərdən daha möhkəmdir. Anladım, doktor. Təşəkkür edirəm studiyanıza gəldiyiniz üçün. Qeydedək ki, qonağımız Azərbaycan İmplantoloqlar Cəmiyyətinin sədri, tibb elmləri namizədi doktor Cabbar Həsənova idi, İmplantent Klinikasının rəhbəri və siz bu klinikaya gülüşünüzü gönül rahatlığı ilə əmanət edə bilərsiniz. Sağ olun, sağlıqla qalın.